UEFA Avropa Liqasının 2018-2019-cu il mövsümünün yarımfinal mərhələsinin mayın 9-unda keçirilən cavab qarşılaşmalarından sonra Bakı finalının iştirakçıları müəyyənləşib. Beləliklə, mayın 29-unda Bakıda keçiriləcək final qarşılaşmasında Londonun Arsenal və Chelsea komandaları qarşılaşacaqlar. Qitənin nüfuzlu klub turnirinin final maçını ev sahibliyə edəcək Bakı Olimpiya Stadionu bu mühüm qarşılaşmaya hazırlığı yekunlaşdırmaq üzrədir. Bütün jurnalistlər üçün təptəzə media tribunası quraşdırılacaq. Bu tribuna Almaniyada istehsal olundu və Bakı Olimpiya Stadionu standartlarına uyğun olaraq burada quraşdırılacaq. Tribuna 330 yerdən ibarətdir. O deməkdir ki, media tribunamız 2 qat artırıldı və jurnalistlərin rahat işi üçün hər stolda mini monitor quraşdırılacaq. Tribunanın özündə printerlər, yüksək sürətli internet və digər texniki avadanlıq fəaliyyət göstərəcək. Bizim o dördüyümüz final üçün renovasiya prosesindən keçirildi və bu o dördüyü artıq Avro 2020-də üçün istifadə olunacaq. Bu məqsədlə AFA tərəfindən xüsusi savadanlıq alındı və Bakı Olimpiya Stadionunda ördüyü qulluq prosesində iştirak edəcək. Avadanlığın əsas məqsədi odur ki, ultrabənövşəyi şüarlar vasitəsilə od daim yaşıl və yumşaq vəziyyətdə qalsın. İdman jurnalistləri Qitənin ikinci ən nüfuzlu klub turnirinin final qarşılaşmasının işıqlandırılmasına böyük maraq göstərirlər. Bu mühüm görüşü işıqlandırmaq istəyən yerli jurnalistlərin də sayı kifayət qədərdir. Hal-hazırda akkreditasiya prosesi davam edir və müraciətlər üçün son gün 13 may tarixidir. Hal-hazırda Azərbaycanla birlikdə müxtəlif ölkələrdə müraciətlər UEFA saytına gəlir və qeyd etmək lazımdır ki, bütün akkreditasiyalara UEFA özü baxır və son qərar təbii ki, UEFA-nın media departamentindən asılıdır. Bildiyim qədər Azərbaycan üçün 25%-lik kvota nəzərdə tutulub və ümid edirəm ki, bütün hörmətli jurnalistlərimiz bu akkreditasiya prosesindən rahat keçə biləcəklər. Sevinirici hal odur ki, Avropa vətəndaşları ilə yanaşı bütün dünya ölkələrindən müraciətlər gəlir. Bilirəm ki, hal-hazırda Avstraliyadan da, Amerikadan da müraciətlərimiz var. Paytaxtımız İngiltərə klublarının futbolçularının əvvəl nümayəndələrini qəbul edəcək. Mayın 13-dən 15-inə kimi iki finalçı komanda Bakıda səfərdə olacaq. Yəni, komandanın nümayəndələri Bakıda olacaqlar. Onlar üçün xüsusi seminar təşkil olunacaq və bu seminar çərçivəsində 3 gün ərzində bütün sferalar müzakirə olunacaq və gördüyümüz işlər barədə komandalara məlumat veriləcək və beləliklə onların işi final günü zamanı rahat həyata keçirilsin. Onu da qeyd edim ki, açıq məşq də gözlənilir və açıq məşq 28 may tarixində, yəni final oyuna bir gün qalmış təşkil olunacaq və fərq ondan ibarət olacaq ki, həmin açıq məşq jurnalistlər üçün 15 dəqiqəlik deyil, 1 saat ərzində açıq olacaq. Təbii ki, məşqdən öncə mətbuat konfransı da təşkil olunacaq və istənilən jurnalist bu mətbuat konfransında akkreditasiya ilə birlikdə iştirak edə bilər. Qeyd edək ki, indiyə də ölkəmizdə futbol yarışlarının canlı yayımları telekom vasitəsilə, yəni fiberoptik xətlərlə həyata keçirilirdisə, final oyunundan etibarən canlı yayım internet vasitəsilə reallaşacaq. Beləliklə, səs canlı efir çərçivəsində məhz internet kanallar vasitəsilə bütün canlı yayım şirkətlərinə göndəriləcək. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.